Salamlar. Necəsiz? Qızılı qazmaqlı, dənədən düyülü, içi toyuq və zoğalın ətri ilə döşəməli plov hazırladım sizlərə. Videonu izləyin, kanalıma abunə olun və sonda videonu bəyənməyi unutmayın. Çox ləzzətli və dadlıdır. Sizlər də hazırlayın. Toyuğu bastırma edib saxlamışam. Duz, istiot, sarkök, turşu, soğanla qəşəng bastırma etdim. Aşımızda düyülər qaynayır. Qazmağımız artıq özünü tutub. Düyünü süzdükdən sonra həmin o qazana bir ədəd yumurta, bir xörək qaşığı qatıq, 2 xörək qaşığı un və biraz yağ əlavə etdim. Qarışdırıb bu formada qazmaq etdim. Biraz özünü tutduqdan sonra düyülərimizi üzərinə əlavə edirəm. Qazmağın üzərindən toyuqlarımızı soğanla birgə düzdüm. Üzərinə zoğal da, buzluqdan çıxartdığım zoğalı da əlavə etdim. Toyuqların üzərinə marli qoyub üzərindən düyülərimi əlavə edirəm. Düyülərimi əlavə etdim. İndi isə üzərini marli ilə bağlayıram. Döşəməli aşımızı dəmə qoydum. Döşəmə plov hazırdır. Hazırlayan hər kəsə nuş olsun.